Bismillahirrahmanirrahim. Elhamdülillah. Vahda ve salatu ve selamu ala emelle nebiye ve adamme ba'd. Selamu aleyküm ve rahmetullahi ve berekatuhum. Biz demeli La ilahe illallah şərtlərini oxumaqda davam edirik. Demeli gəldiyi 5-ci şərtə çatdıq. O da şərtlərdən də biri La ilahe illallah məhəbbə. Yəni sevmək. Allah sevgisindən bəhs edir mövzu. Yəni Allahın təkliyin. Deyirsən ki, Allah'tan başka ilah yoxdur. Və tohidi ispat edirsən, təbii ki, sevgi olmalıdır. Sevgidən irəli gəlir. Yəni, Allah'tan qeyrisini sevməmək. Allah'ı sevmək və Allah'tan qeyrisini sevməmək. Nə eləmək? Buğd eləmək. Qəzəb eləmək. Sevməməyin əksi mənası odur. İkrah etmək. Və Şeyx Rahimullah burada dəlil gətirir və dəlillərdən birinci məminənnəsi Mən yəttəxudu min dunillahi əndədən yuhibbunahum kəhubbillah və ləzinə əmənu əşəddu hubbəllillah. Yəni Şeyx birinci bir ayə gətirir onlardan. Ayədə bəs gedir insanlardan onlar ki müşriklərdən ki onlar öz bütləri Allah'ı sevən kimi sevirlər və ya ondan da daha çox. Ondan da daha çox. Yəni bunu göstərir ki müşriklər öz bütləri Allah'ı sevən kimi və ya Allahdan da daha çox sevənlər. Və Şeyx burada göstərir ki bu ayədə dəlildir ki sevgi nə vaxt düzgün salır. Yəni Allah sevgisi. Sırf onu sevsən, ondan qeyri bütün ilahları buğd eləsən, inkar eləsən və onda sənin sevgin Allaha düz salır. Və həmçinin onu tanıyıb, onu əməl eləmək, o bunu deyənləri sevmək. Çünki müəllif burada gətirir, hədisdə də. İmanın əlamətlərindəndir. Və başqa ayda buyurur ki, Ya eyyuhəl-ləzinə əmənu, mən yərtəddə minkum ən dinihi. Ey iman gətirənlərə buyurur ki, əgər sizdən kimsə dini tərk eləsə, fəsəfi ətilləhə bi qovmi yuhibbuhum və yuhibbunəhu. Sonra elə bir qovm gələcək ki, yuhibbuhum və yuhibbunəhu. Allah onları sevər, onlar da Allahı. Birinci, əzillətinə aləl-müminin, müminlərə qarşı rəhimli. Əizzətən ələl kafirin, kafirlərə qarşı şiddətli, yücahidunə fi səbilillə, və lə yəxafuna lümətə ləin. Və Allah yolunda cihad eləyərlər və Allahdan başqa heç kəsdən qorxmazlar. 5 dənə sifət. Lakin şahid nədir? Yuhibbuhum və yuhibbunəhu. Allah onları sevər, onlar da Allahı. Deməli, Allah sevir. Düz deyil, onun mislində heç nə yoxdur, ona xas olan, onun Allah-u Teala'nın ixtiyari sifətlərindəndir. Çünki Allah'ın sifətləri var, var zatı, hansı ki daim onun adı görmək, eşitmək, elmi və s. Həmsinin var ixtiyari, yəni istəsə, daim onun deyil, sadəcə sevmək istəsə sevir, məsələn, nazil olmaq istəsə nazil olur. Gəlmək istəsə gəlir. O ixtiyari sifətdir. Allah Taala zatı yox. Və bu ayədə ispat edir ki, Allah Taala sevir. Çünki təvil əhli Allah Taalanı sevməyini inkar edirlər. Allah Taalanın qəzəbini inkar edirlər. Allah Taalanın nazil olmağını inkar edirlər. Biz ispat edirik. Lakin qaydanan Allah Taala buyurur: "Leysə kəmislihi şey." Onun mislində heç nə yoxdur. Və sonra müəllif burada hədis gətirir. Ənəs radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, Sələsə mən kudna fihi və cədə hələvətil iman. 3 şey kimdə olsa, imanın ləzzətini doyacaq. İmanın ləzzətini doyacaq o şəxs ki, 3 şey olsa onda. Ən birinci, ən yəkunən Allaha və rəsuləhu əhəbbə iləyhi mimə səvahuma. Və ən yuhibbəl mar'u mə lə yuhibbuhu illə lillə. Və ən yəkrahu ən yaudə fil kufri bə'də iz ənqəzəhu Allahu
minhu kema yakrahu an yaqdifa fi'n-nar. Peygamber sallallahu aleyhi ve sellem buyuruyor ki, üç şey olsa kimde o imanın lezzetini görecek. En birinci, Allah ve Resulun hamısından çok sevmek. Allah ve Resulun hamısından çok sevmek. İkinci, mümin kardeşi Allah için sevmek. Neyse başka şey görüyor. Pulu göre, vazifeye göre, maşına göre, neyse göre yok. Ve hemçinin üçüncü de iman lezzetini duymak için küfre kayıtmağı, küfre kayıtmağı. Elə bir ki, o da düşmək kimi ikrah eləmək, yəni küfrü inkar eləmək, küfrü ikrah eləmək. Onda belə deyirsən, yəni küfrə düşməkdən qorxmaq. Və bu sifətlər kimdə olsa, o imanın ləzzətini doyacaq. Ən birinci Allah və Rasulunu sevmək, yəni ən çox Allahı sevmək, sonra Peyğəmbərimizi sallallahu aleyhi ve sellemək. Və Peyğəmbərimizi də sevmək, ona tabi olmaqdır. Yəni sevginin qaydaları var axı. Allahı sevirsənsə, biri deyir, mən Allahı sevirəm, amma namaz qılmır. Biri deyir, mən Allah Peyğəmbərimizi sevirəm, ona tabi olmur və ya bidət edir. Və ya Allahı sevir, deyir, lakin pirə gedir. Bu bir başa düşmür ki, bu sevməyi iptal edir, bu sevməyi naqisləşdirir, azaldır. Peyğəmbər sallallahu aleyhi ve sellem Allah və Rasuluna bağlılığı azaldır, zəiflədir. Zəifləsə duanın qəbulu da zəifləyir. Hər şey zəifləyir. Allahdan kömək zəifləyir. Hər şey. Ona görə yəni müsəlman bunu başa düşsə elhamdülillah. Sən əgər Allahı sevirsənsə, sevmək istəyirsənsə bunlar olmalıdır. Allah və Rasulun hamısından çox sevmək mömin qardaşı Allah üçün sevmək bir də küfrə qayıtmaqdan qorxmaq, ehtiyat eləmək, çəkinmək, necə ki, oddan çəkinirsən. Və burada Şeyx Ubeyd də şərhdə gətirir, burada hədislərin birinə gətirir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub, Ənəs radiyallahu anhu Səhih Buxarədədir. Ənəs buyurur ki, bir kişi Peyğəmbər sallallahu aleyhi ve sellem soruşdu. Dedi, qiyamət günü hansı olacaq? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, qiyamətə nə hazırlamısan? Nə hazırlamısan? O dedi ki, mədətdü ləhə min kəsir. Yəni, çox şey hazırlamamışam. Belə baxanda çox şey hazırlamamışam. Məsələn, biraz namaz var, biraz oruc var, biraz sədəqə var. Lakin mən Allah və Rasulun hər şeydən çox istəyirəm. Hamısından çox istəyirəm. Bir dənə bu var. Düz namaz, oruc, zəkat var. Ancaq bunu qeyd edir. Allah və Rasulun hamısından çox istəyirəm. Və bu vaxt Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Əntə mə'əmən əhbəbd. Sən kimi sevirsən, onunla da olacaqsən. Yəni Allahla, qiyamət günü. Və sonra hətta başqa rivayətdə Buxarinin Ənəs deyir ki, Fəqulnə Və nəhnu kədəlik Sahabilər də oturmuşlar, eşidirdilər bunu. Dedilər ki, ya Rasulullah, biz də Allah Rasul sevirik. Biz də Allahla olacaq. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, naam, bəli. Qalə Ənəs, fəfarihnə yomə idin fərhan şəlilə. O gün biz bütün günü fərəh içində idik. Yəni, şad idik hamımız. Peyğəmbər sallallahu aleyhi ve sellem bizə bu müjdəni verəndə. Və ümumiyyətlə, Allah sevgisin təbii ki, qazanmaq üçün gəri Allah deyənə edəsən, Allah deyəndən çəkinəsən. Peyğəmbərə tabi olasan, Peyğəmbərə dediklərini tabi olasan, çəkindiklərdən çəkinəsən, bidət eləməyəsən. Allahın sevgisini qazanmaq üçün məsələn Quranla olur. Quranla oxumaq, zikirləri eləmək, bir dənə səhər axşam yox, ümumiyyətlə. Allah bir dənə səhər axşam zikir olmur ya, həmişə. Hətta müsəlman ayğın yoluna gedəndə də. Ayağına gedəndə, ayağından çıxanda da təsəvvür başqa necə, yemək yiyəndə, qutaranda, hər şey. Hətta cimada da. Ona görə Allahın zikri eləmək, Allahın sevgisini qazanmaqdır. Və həmçinin qiyam-ül-leyl, gecə namazı, Allahla təklidə olmaq.
Benim için tövbeli olmak, Allah'ın sevgisini kazanmaqdır. Nevafilə ibadetlerin eləməyi, çoxatmaq, Allah'ın sevgisini kazanmaqdır. Ve Allah sevir. Allah sevən sifəti var, ixtiyarı sifətdir. Bu ayələr de çoxdur Quran kəndə kardeşler. Allah Teala buyurur ki, İnna Allah yuhibbu alladine yuqatiluna fi sabilihi saffa. Allah sever, Allah onun yolunda bir səfdə Allah yolunda döyüşənləri Allah sever. İnna Allah yuhibbu. Benim için başka ayda Allah Teala buyurur ki, İnna Allah yuhibbu tawwabin. Allah tövbe edenleri sever. Tawwabin çok tövbe edenleri. Ve yuhibbu mutatahhirin ve temiz olanları sever. Temizleri sever. Başka ayda buyurur ki, İnna Allah la yuhibbul kafirin. Allah Teala kafirleri sevmez. Yani mənası, əks mənası odur ki, müminleri sever. Allah sevir. Elhamdülillah. Ve ona göre kardeşler, lakin o sevgini kazanmak için gerek biz onu sevey, her şeyden çok. Sonra Peygamberin sevey. Ve şirke buğz eliye, şirke ehlinden buğz eliye, sevmiyorları. Müşrikleri sevmek olmaz. Yani dini sevmek, düz deyil. Allah Teala müşriklerin bazılarına icazı verip evlenmek. Mesela ehli kitabdan evlenmek alabilirsin kız. Yani məqsəd sevmemek, yani olan dini. Olan əqidəsin. Ve onda senin imanın kamil olur. Onda sen düzgün yolda olacaksan, düzgün fikirdə. Ve müəllif sonra 6-cı şərtə çatır, qeyd eləyir. İnşallah 6-cı şərt də inqiyatdır, yəni Allah Teala'nın əmrlərinə əməl eləmək. İnşallah bu qalsın gələn dərsimizə. Və ümumiyyətlə Allah Subhanahu taala elhamdülillah hər bir rəhimlidir, sevir bizi. İstəmir biz cəhənnəmə düşək. Ona görə peyğəmbərlər yollayıb. Bu Allah Teala rəhmətindəndir. Kitablar yollayıb. Amma siz ne için gəlib onlar? Bizim için. Ölü için gəlməyib ki. Bizim için gəlib. Biz onları oxuyaq, biz onları tabi olaq, nəcət tapaq. Nəcət yolunu da bizə göstərib. Hətta qiyamətin sual cavabı da bizdə var. Nələr soruşacaq? Deyib, cənnəti qazanmaq üçün nələr etsin qazanacaqsın, nələrdən çəkinsin. Cəhənnəmə nələr etsin. Düşəcək hər şey deyib. Allah Teala bizə qarşı rəhimlidir. Ona görə döyüşlərin birindən qayıdanda cariyələr olur. Belə olur ki, cariyələr biri uşağını itirir. Adam çox olur ona görə. Və bu vaxtı cariyə öz uşağını görür. Körpə uşağın gəlir, yapışır belə və başlayır əmizdirməyə. Peyğəmbər sallallarsan bu hadisəni görür, deyir ki, o qadın öz uşağın oda atarmı? Təsələ belə hadisə, o qadın öz uşağın oda atarmı? Deyirlər, yox, yox, sılay, heç kəs atmaz, heç var. Ana öz uşağın, öz də belə körpə. Deyir ki, Allah necə o rəhimlidir öz uşağına, Allah Teala bizə daha çox rəhimlidir. Yəni, istəməz ki, biz cəhənnəmə düşək. Lakin seçim verib bizə. Seçim verib. Yaxşına pisi ayıraq, bir görək. Yaxşı insanla pis insanı seçmək üçün. Cənnət əhlinə, cəhənnəm əhlinə seçilmək üçün. Ona görə o şərtləri öyrənin. O şərtləri bilin, qardaşlar. Elm vacibdir. Lə ilə həlləllah. Elə belə kəlmə deyil. Bir dənə elif kirləşməsin kimsə. Lə ilə həlləllah deyəcək qutardı. Yox, lə ilə həlləllahın şərtləri var, hükümləri var, lə ilə həlləllahını pozan şeylər var, əməllər. Navaqıdır, İslam var, İslamı aparan əməllər var, pozan əməllər var. İnşallah bunu keçəndən sonra onu oxuyarıq. Navaqıdır, İslam, İslamı pozan əməllər. Hansılı şeylər İslamdan aparır. Yəni, bəzi insanlar lə ilə həlləllah deyib, lakin şirk eləyir. Bəzi insanlar Muhammed Rasulullah deyib, bidət eləyir. Bəzi insanlar dində olanlardan, hələ bu dində olmayan, dində olanlar qarışıqdır hər şey. Bəziləri mənhəci etibarlı saymır. Bəziləri mənhəci əqidədən ayırır. Olmaz, əqidəni mənhəcdən ayırmaq.
Əqidənən mənhəcə arama olmaz. Əqidənən mənhəc birdir. İndi bunlar nə etmək istəyirlər? Mübəyyilənən mübarizə, mübəyyilənən, hizbilənən mübarizə səbəblərindən biri nədir, qardaşlar? Onlar mənhəcə ayrılırlar. Əqidədən. Yəni, deyir ki, adamın əqidəsi var da, düzdür də. İndi mənhəcində nəsə varsa, yəni yenə əqidəsi varsa qutardı. Biz də deyirik onları ki, bizim mübarizə bundadır, qardaşlar. Yəni, mübarizənin əsaslarından biri. Biz deyirik, yox, əqidə salamatsa, mənhəc də salamat olmalıdır. Olunmaz, əqidə salamatdır, mənhəc xarabdır. Ayırmaq olmaz axı. Yəni, olan dediyindən, məsələn, İbn Ladin, onda sələfidir. Çünki əqidəsi sələfi idi, amma mənhəci nə idi? İxvan. Olunmaz, İxvan mənhəci sələfi sayısın. Ona görə bizim etirazı olar, ümumi yiyilər sadəcə biraz gizlindilər. Ola bizi tuta bilməsin hər kəs. Lakin onu gətirib çıxardı. Biz görürük, məsələn, Hələbi və s. kimlər barədə məsləhət görürdü, yəni məclislərində danışırdı. Hətta Səid Nursi-dən barədə. Hətta Səid Nursi barədə. Düzdür, bidətçilərin tarixindən danışırdı, nəsə demək olar. Məsələn, İmam Zəhəbi görürsən, bidətçilərdən də hətta danışır, Sira Ələm, Nübələ alimlərdən danışırdı, deyir. Məsələn, Zahid idi, nə idi, bəzi sifətlərin deyir. Amma təhsil məqamında bidət və s. başqa məqamlarda onları tərifləmək düzgün deyil. Tərifləmək düzgün deyil. Çünki insanlar bilmir axı. Deyir, o təriflədi, deməli, yaxşıdır. Aydınlıq, yadlaşılar. Ona görə əqidənlə mənhəci ayırmaq olmaz. Birdir. Əgər əqidəsən sələfisə, mənhəci də sələf olmaz. Olma bilməzsən, əqidədə deyirsən, sələfi Allah səmandadır, tohid, uluhu, yorububi, asma və sifət, isim və sifətləri necə gəlib, o cür qəbul edirik, Allah qiyamət günü görəcəyi, cənnətdə görəcəyi və s. Yəni, bunlar deyir. Ola bilir, deyirsən bunu. Amma mənhəcə gələndə, məsələn, xuruc görür. Məsələn, təkfir edir bəzi günahları. Hizbilərlə oturub durur. Hizbiləri məsləhət görür. Və s. Hələ onlara görə sələflərə rədd edir. Hizbiləri müdafiə edir. Belə sələf olar. Bunlar deyirlər, bu olsa da mənhəcdə bu problem yenə sələfidir. Nədir, nədir əqidəsi? Necə ayrıblar? Ayrıblar ona görə. Bax, odur zəlalət, səhvdir. Əqidə mənhəcə ayrılmaq olmaz. Kim deyir, əqidəm sələfidir, mənhəcdə sələfidir, onda o sələfi sayılır. Aydın, qardaşlar. Allah subhanətlə bizə işin faydalarından etsin. Və səlamu aleykum, rəhmətullahi və bərəkatuhu.